olub. Göyçay rayonunda böyük ərazidə yanğın hadisəsi qeyd alınıb. Göyçay və Ağdaş rayonları arasındakı dağlı ərazidə baş verən yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin Göyçay Dövlət Yanğından Mühafizə hissəsinin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Yanğın yüksək dağlıq ərazidə baş verdiyi üçün əl əməyindən daha çox istifadə edilib. Alov söndürülüb. Hadisə zamanı 10 hektar sahədə quru ot, kol-kos yanıb. Yanğın söndürənlər alovun Türyançay Dövlət Təbiət Qorxunun meşə sahəsinə keçməsinin qarşısını alıblar. Yanğının hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Bu səbəbdən də faktla bağlı araşdırmalar davam etdirilir. Biçindən sonra taxıl zəmlərinin yandırılması Şəkidə hektarlarla ərazini külə çevirib. Yanğın ərazidəki kəndlərə qədər yaxınlaşıb külə